Hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası Qanunun 45-ci maddəsinə əsasən hərbi vəzifəllər ehtiyatda olduqları dövrdə hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırıla bilərlər. Güninfonet xəbər verir ki, bu barədə Axarazın sorğusuna cavab olaraq səfərbərlik və hərbi xidmətə çağırish üzrə dövlət xidmətindən bildirilib. Hərbi vəzifəllər, hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırılması barədə çağırış vərəqələri ilə, bu mümkün olmadıqda isə başqa üsullarla məlumatlandırıla bilərlər. Səfərbərlik xidmətindən qeyd edilib.